Son 5 ildə Bakıda işıqlandırılan küçələrin sayı 2 dəfə artıb. Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdürü Ayaz Hüseynov bildirib ki, 2018-ci ildə şəhər üzrə işıqlandırılan küçələrin sayı 1216 idisə, 5 il ərzində bu rəqəm artaraq 2466-ya çatıb. Təkcə ötən ilin sonundan başlanan küçələrin işıqlandırılması işləri çərçivəsində 548 küçədən 320-sində artıq işlər başa çatdırılaraq istismara qəbul edilib. Digər küçələrdə proses davam edir. Yeni işıqlandırma işləri ilə paralel olaraq 82 küçənin istismar müddəti başa çatmış. İşıqlandırma xəttləri və elektrik dirəkləri yeni müasir sistemlərlə əvəzlənib. Görülən işlər mərkəzlə yanaşı qəsəbələri də əhatə edir. Bəzi işıq dirəkləri var ki, artıq 30 ildir, 40 ildir istismar olunur, istismar müddətini bitirib və onların yenilənməsi işləri həyata keçilir. Eyni zamanda bu ehtiyac duyulan hissələrdə, yəni bildiyiniz kimi Bakı şəhərdə son dövrdə böyük yaşayış məntəqələri salınır və ərazilərə də müəyyən işıqlanma ilə bağlı tələbatlar var və bununla bağlı olaraq da paralel olaraq işıqlandırma işləri də həyata keçirilir.